Siz Laçın rayonunda prezidentin xüsusi nümayəndəsi vəzifəsinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı siz doğrulacaqsınız. Laçın rayonu ölkəmizin ən böyük rayonlarından biridir. Rayonun çox böyük potensialı var və əlbəttə ki, Laçın rayonuna qayıdacaq keçmiş məcburi köçkünlər bundan sonra Laçında rahat yaşamalıdırlar və Azərbaycan dövləti bunu təmin edəcək. Laçın rayonu 28 il işğal altındaydı və bu işğal dövründə rayonun demək olar ki, bütün infrastrukturu Ermənistan tərəfindən məhv edilmişdir. Ətraf mühitə böyük ziyan vurulmuşdur. Bütövlükdə bizim meşə fondumuzun qanunsuz istismarı nəticəsində 60 min hektar meşə ermənilər tərəfindən məhv edilib, kəsilib, talanıb, satılıb. Onun böyük hissəsi Laçın rayonunda olan meşə fondudur. İşğal dövründə ermənilər Laçında qanunsuz məskunlaşma siyasəti aparmışlar. Həm Laçın şəhərində, həm bir neçə kətdə, xaricdə yaşamış ermənilər ora gətirilmiş və orada yerləşdirilmişdir. Bu, bütün beynəlxalq konvensiyalara görə hərbi cinayət sayılır. Əfsuslar olsun ki, Ermənistan dövləti hələ də bu hərbi cinayətə görə məsuliyyətə cəlb edilməmişdir. Şuşanın işğalından sonra bir neçə gün sonra Laçın rayonu da işğal edilmişdir. Bu, ölkəmiz üçün böyük faciə idi, Laçınlar üçün böyük faciə idi. Və bu, AXC Müsavat xəyanətkar cütlüyünün növbəti çirkin xəyanəti idi. AXC Müsavat cütlüyü hakimiyyətə can atırdı, istənilən yollarla hakimiyyəti zəbt etməyə çalışırdı və torpaqların Ermənistana verilməsi, satılması faktiki olaraq onlar üçün bu çirkin niyyətə çatmaq üçün bir fürsət idi. Onlar bunu belə qiymətləndirirdilər. Hesab edirdilər ki, əgər Azərbaycan xalqı böyük bir sarsıntı keçirərsə, onlar üçün əlavə şanslar yaranacaq. Əfsuslar olsun, belə də oldu. Şuşa, ondan sonra Laçının işğal altına düşməsi Azərbaycanda çox ciddi siyasi böhrana səbəb olmuşdur. Və bu imkandan, fürsətdən istifadə edərək AXC Müsavat xəyanətkar cütlüyü Laçın işğal olunandan bir ay sonra hakimiyyəti qanunsuz yollarla zəbt etmişdir. Və daha böyük faciələrə bu yol açdı. Ondan bir il keçməmiş 93-cü ilin aprelində Kəlbəcər işğal altına düşdü və beləliklə o vaxtki keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin ərazisi ilə Ermənistan ərazisi arasında coğrafi bağlantı yaradılmışdır və əlbəttə ki, 1-ci Qarabağ müharibəsindəki məğlubiyyətin əsas şərti olmuşdur. Biz Laçını həm döyüş meydanında, həm siyasi yollarla qaytardıq. 2-ci Qarabağ müharibəsi dövründə Laçın rayonunun işğaldan azad edilməsi əsas vəzifələrdən biri idi və biz faktiki olaraq Laçın rayonunun cənub hissəsini döyüşərək, vuruşaraq azad etdik. Güləbird və bir neçə digər kənd döyüş meydanında azad edilmişdir. Biz Laçın Xankəndi yoluna çıxmışdıq və məhz bu əməliyyat nəticəsində eyni zamanda Şuşa şəhərinin erməni işğalçılarından azad edilməsi faktiki olaraq
Ermənistan dövlətinin kapitulyasiyasına gətirib çıxarmışdır. Və vaxtilə Qarabağ Ermənistandır deyən Ermənistan rəhbərliyi öz məğlubiyyətini qəbul etməyə məcbur olmuşdur və noyabrın 10-da, 20-ci ilin noyabrın 10-da kapitulyasiya aktı Ermənistan tərəfindən imzalandı. Və Laçın rayonunun digər hissəsi, ən böyük hissə artıq siyasi yollarla azad edilmişdir. Bu bizim böyük tarixi zəfərimizdir. Xüsusilə bildirməliyəm ki, uzun illər aparılmış danışıqlar əsnasında hər zaman vasitəçilər Laçın rayonuna hansısa xüsusi bir yanaşma sərgiləyirdilər və Ermənistan bütövlükdə Laçın rayonunun Azərbaycana qaytarılmasını qəbul edilməz sayırdı. Halbuki digər rayonlardan da onlar çıxmaq fikrində deyirdilər. İndi müharibədən 2 il yarım keçəndən sonra bu da aydın oldu hər kəsə. Və beynəlxalq vasitəçilər, o vaxtki adətin Minsk qrupu, danışıqların aparılması ilə faktiki olaraq bu işğalı möhkəmləndirməyə çalışırdılar. İndi hər şey aydın oldu və Fransanın Azərbaycana bu ədalətsiz və mənfi münasibəti təsadüfi deyil. Sadəcə olaraq işğal dövründə bunu müəyyən dərəcədə pərdələmək istəyirdilər. Sadəcə olaraq bizi çaşdırmaq istəyirdilər. Amma baxın, müharibədən, ikinci Qarabağ müharibəsindən keçən il yarım ərzində bizə qarşı hansı çirkin əməllər törədilir, hansı əsassız ittihamlar irəli sürülür. Yəni, bütün bunlar göz qabağındadır. O cümlədən Avropa Parlamentinin Azərbaycana qarşı qəbul etdiyi bir sıra qətnamə yenə də erməni pərəst, rüşvətxor və anti-Azərbaycan qruplaşmanın məhsuludur və burada aparıcı rolu Fransa deputatları oynayır. İşğal dövründə də biz bunu təbii ki hiss edirdik, amma bu dərəcədə yox. Bu dərəcədə təsəvvür edə bilməzdik ki, ölkələr riyakar ola bilər, yalançı ola bilər. Adamın üzünə baxıb bir söz, arxadan başqa iş görə bilərlər, deyə bilərlər. Yəni, bu 2 il yarım müddət ərzində bütün dünya bir daha hər şeyi gördü. Eyni zamanda anti-Azərbaycan qüvvələr bizim əyilməz iradəmizi gördü. Heç kim bizim iradəmizə təsir edə bilməz, heç kim bizimlə ultimatum dili ilə danışa bilməz. Bunu 2-ci Qarabağ müharibəsində biz Ermənistana sübut eləmişik. Müharibədən keçən 2 il yarım ərzində Ermənistanın himayədarlarına sübut eləmişik, onları məğlub etmişik və bir daha bütün dünyaya göstərmişik ki, biz istədiyimizə nail oluruq və olacaq. Beləliklə, Laçın rayonunun tarixçəsi əlbəttə ki, bir çox hallarda bir ibrət olmalıdır. Və bundan sonra biz Laçın rayonunun həm təhlükəsizliyinin qorunması, həm orada tezliklə keçmiş köçkünlərin qaytarılması bizim üçün əsas vəzifələrdən biridir. Laçın rayonunun Ermənistanla sərhəd istiqamətləri üzrə bütün mühəndis istehkam işləri demək olar ki, başa çatmaq üzrədir. Heç vaxt tarixdə olmayan yollar salınıb, 100 kilometrlərlə ölçülən Laçın və Kəlbəcər rayonlarında kəndlər arası yollar, eyni zamanda hərbi mövqelərə gedən yollar salınıbdır və beləliklə bugün Azərbaycan-Ermənistan sərhədi istiqamətində biz çox əlverişli mövqelərə sahib olmuşuq və bu mövqelərdə özümüzü gücləndiririk
və bu mövqelərdə qalacağıq. Əlbəttə ki, Laçın rayonunun təhlükəsizliyi ilə bağlı başqa addımlar da atılır, tədbirlər görülür və bu tədbirlər imkan verir ki, ora qayıdacaq soydaşlarımız rahat təhlükəsizlik şəraitində yaşayacaqlar. İkinci Qarabağ müharibəsi başa çatanda rayon bizim nəzarətimizə keçsə də Laçın şəhəri nəzarətimizdən kənardaydı. Bunun obyektiv səbəbləri var idi, çünki Ermənistandan Qarabağa gedən yol Laçın şəhərinin ortasından keçir və 2020-ci ilin noyabrın 9-unda Rusiya prezidenti ilə apardığım gün ərzində bir çox saatlıq telefon danışıqları nəticəsində biz nail olduq ki, Laçın şəhərində Azərbaycana qaytarılması şərtləndirilsin. Bu məqsədlə alternativ yolun çəkilişi mənim təkidimlə yekun bəyannaməyə salınmışdır və müddət göstərilmişdir. Amma bir qədər qeyri-müəyyən bir ifadələrlə bu göstərilmişdir ki, 3 il ərzində bu məsələ ilə bağlı müzakirələr aparılacaq. Ancaq 2-ci Qarabağ müharibəsi başa çatan kimi dərhal mən göstəriş verdim ki, yeni yolun marşrutu və bütün texniki parametrləri müəyyən edilsin və bu işə biz tezliklə başlamışıq və bunu bir il yarım ərzində həll eləmiş. Yəni, Laçın şəhərindən yan keçən yeni yol çəkildi və keçən ilin avqustun əvvəlində, daha doğrusu avqustun 2-sində yol istismara hazır idi. Və biz Rusiya sülhməramlı qüvvələrinin komandanlığına xəbər göndərmişdik ki, artıq onlar öz postlarını o vaxtki marşruttan çıxarıb yeni yola keçirsinlər və avqustun 5-inə qədər biz Laçın şəhərinə və Zabux və Sus kəndlərinə girməliyik. O vaxt bizim nümayəndələrimizlə təmasda olan Qarabağ ermənilərinin nümayəndələri bizdən xahiş eləmişdilər ki, vaxt verin, biz avqustun 25-inə qədər özümüz bu məsələləri həll edərik. Orada qanunsuz məskunlaşmış erməniləri o kəndlərdən, Laçın şəhərindən və Zabux Sus kəndlərindən çıxaracaq və beləliklə məsələ rahat şəkildə öz həlli tapa bilər. Mən buna etiraz etmədim, yəni 20 gün o qədər də böyük fərq eləmir və beləliklə avqustun 25-də Laçın şəhərində, Zabux Sus kəndlərində bütün qanunsuz məskunlaşmış ermənilər oradan aparılan işlərin nəticəsində çıxarılmışdır. Və avqustun 26-sında biz Zabux Sus kəndlərinə və Laçın şəhərinə qayıtmışıq. Ondan sonra mən Laçın şəhərinə səfər etdim, Azərbaycan bayrağını şəhərin mərkəzində qaldırdım və bəyan etdim ki, biz artıq bu doğma diyarımızda əbədi yaşayacağıq. Ondan dərhal sonra göstəriş verildi ki, vaxt itirmədən Laçın şəhərinin yenidən qurulması prosesinə biz start veririk. Laçın rayonunun yenidən bərpası ilə bağlı artıq işlər 2 ildən çox aparılır, bir çox işlər görülüb. Bildiyiniz kimi, Laçın rayonunda beynəlxalq havalimanı inşa edilir. Heç vaxt o bölgədə havalimanı olmamışdır və havalimanının yerini müəyyən edərkən böyük çətinliklərlə üzləşmişdik. Çünki orada uçuş enməz olağının inşası üçün düz yer tapmaq mümkün olmadı. Biz dağları kəsərək və böyük
torpaq işlərini həyata keçirərək bütün dağlıq olan ərazilərdə, dağlarla əhatə olan ərazilərdə beynəlxalq havalimanı inşa edirik. Yəqin ki, gələn ilin sonunda ya 25-ci ilin əvvəllərində havalimanı istismara veriləcək. Kəlbəcər-Laçın yolunun yenidən qurulması prosesinə start verildi. Mən özüm Kəlbəcərdən Laçına maşınla getmişəm. Məsafə o qədər də uzun olmasa da bu yol həddindən artıq çətin və təhlükəlidir. Və indiki deməli yoldan istifadə etmək demək olar ki, qeyri-mümkündür. Sovet vaxtında da o bölgələrdə yaşamış insanlar yaxşı xatırlayırlar ki, o yol çox çətin idi. Bir çox hallarda serpantin yoludur və çox təhlükəlidir. Ona görə biz bu yolu yenidən qururuq. Bir çox tunellər inşa ediləcək və ümumiyyətcə Kəlbəcər və Laçin rayonlarında bizim ən çox tunellərimiz məhz o bölgədədir və Murov dağının altından keçən tunelin uzunluğu təxminən 12 kilometr olacaqdır. Və beləliklə biz Göygöl rayonundan da Şərqi Zəngəzura yol açırıq. Eyni zamanda Qubadlı-Laçın yolu da sürətlə inşa edilir. Yəni, Laçın rayonunun yenidən qurulması ilə bağlı işlərə start verilmişdir, müharibə başa çatan kimi. Amma Laçın şəhərinin yenidən qurulması keçən ilin avqustun 26-sından bu yana icra edilir. Və sizə və Azərbaycan ictimaiyyətinə bildirmək istəyirəm ki, birinci mərhələdə Laçın şəhərində 500-ə yaxın fərdi ev inşa edilir və ya ermənilər tərəfindən dağıdılmış evlər yenidən bərpa edilir. 8 çox mərtəbəli yaşayış binası yenidən qurulur ya da ki, tamamilə deməli, əsaslı təmir edilir və 30-dan çox ictimai bina inşa edilir. Və bütün bu işləri mənim göstərişimlə bu ilin sonuna qədər biz başa çatdırmalıyıq. Və bu sadəcə olaraq birinci mərhələ olacaq. Və bu evlərin sayı göstərir ki, Laçın şəhərində minlərlə insan bu ilin sonuna qədər artıq yaşayacaq və Laçınlar öz doğma diyarına bu il qayıdacaqlar. Eyni zamanda Laçın şəhərində Heydər Əliyev fondu xətti ilə məscid inşa ediləcək və məscidin təməlində mən Laçında olarkən özüm şəxsən qoydum və çox gözəl yerdə bizim dini məbədimiz yaxın gələcəkdə inşa ediləcəkdir. Bununla paralel olaraq Zabux və Sus kəndlərinin tamamilə yenidən qurulması prosesinə start vermişik. Zabux kəndində mindən çox insan yerləşəcək. Sus kəndində isə 300-dən çox insan yerləşəcək və Zabux kəndində xaricdə yaşayan ermənilər, bax, bu yenə də deyirəm, o cinayəti törədən Ermənistan dövləti ilə birlikdə bir kənd salmışlar, evlər tikmişdilər. O evlərdə indi bizim hərbi birləşmələrimizin şəxsi heyəti yerləşir. Ancaq Zabux kənd sakinləri üçün tamamilə yeni kənd salınır. Bununla yanaşı bildirməliyəm ki, Güləbirt və Qorçu kəndlərinin baş planı mənim tərəfimdən təsdiqləndi. Güləbirt kəndində 2400,
Qorçu kəndində isə 1300 insanın birinci mərhələdə yerləşməsi nəzərdə tutulur. Yəni, bax, bütün bu rəqəmləri, gətirdiyim rəqəmləri nəzərə alaraq, hər kəs görə bilər ki, yaxın gələcəkdə bu il və gələn il biz Laçın rayonuna hardasa 10 minə yaxın, bəlkə də çox keçmiş köçkünü yerləşdirəcəyik. Onu da bildirməliyəm ki, Laçın şəhərinin bütün infrastrukturu yenidən qurulur. Su xətləri, kanalizasiya xətləri, elektrik enerjisi xətləri, yollar, Laçın şəhərinin bütün daxili yolları yenidən qurulur. Daxili yolların uzunluğu hardasa 50 kilometrdən çoxdur. Və Laçın şəhərinin memarlıq üslubu da göz oxşuyur. Yəni bu, nəinki Azərbaycanın dünya miqyasında ən gözəl şəhərlərindən birinə çevriləcək və nəzərə alsaq ki, Laçının çox sünkar təbiəti var, meşələri, dağları, çayları, bu bir cənnət məkanı olacaqdır. Bax, bu işləri biz görürük və bu görülən işlərin sadəcə olaraq bir hissəsidir. Biz bütün azad edilmiş torpaqlarda indi geniş miqyaslı quruculuq işləri aparırıq və öz hesabımıza bu işləri görürük və görəcəyik. Siz mənim xüsusi nümayəndəm kimi artıq dərhal işə başlamalısınız. Bütün bu işlərə rəhbərlik etməlisiniz. İnfrastruktur layihələri əlbəttə ki, mərkəzi icra orqanları tərəfindən icra edilir. Eyni zamanda Laçın rayonunun gələcək inkişafı ilə bağlı, iş yerlərinin yaradılması ilə bağlı, vətəndaşların rahat yaşaması ilə bağlı siz konkret əlavə təkliflər verməlisiniz. Çünki biz çalışırıq ki, bütün azad edilmiş rayonlarda işlər paralel sürətdə geçsin. Ona görə, məsəl üçün, hər rayonda 3-4 kəndin birinci mərhələdə qurulması nəzərdə tutulur. Eyni zamanda, əlbəttə ki, şəhərlər də daxil olmaq şərti ilə. Ancaq, məsəl üçün, Laçın rayonundan söhbət gedirsə, Laçın rayonunda birinci mərhələdə bütün qurulacaq kəndlərin deməli, adları təsdiqləndi və biz birinci mərhələdə bəzi yerlərdə bir neçə kəndin sakinlərini bir yerə cəmləşdirəcəyik. Çünki həm onların yaşaması üçün, eyni zamanda nəqliyyat, logistika məsələlərin həlli üçün bu da əlverişlidir. Bizim bütövlükdə təkcə Qarabağ, Şərqi Zəngəzurda deyil, digər bölgələrimizdə də dağ rayonlarında kəndlər bir-birindən aralı yerləşirdi və bu bir çox hallarda insanların deməli, rahat yaşamasına o qədər də imkan vermirdi. Yəni, bu ənənəvi olaraq belə qurulmuşdur. İndi azad edilmiş torpaqlarda əlbəttə ki, gələcəkdə hər bir kənd bərpa ediləcək, ancaq Azərbaycan dövləti öz üzərinə düşən vəzifəni bunu da görür ki, biz yaxında yerləşən kəndlərin sakinlərini bir yerə yığıb, onlar üçün gözəl şərait yaradaq, yəni şəhər tipli kəndlər biz quracaq. Və bütün qurulacaq kəndlərin baş planını mən təsdiqləmişəm. Eyni zamanda kəndlərin xarici görkəmi də təsdiqlənib və yenə də deyirəm, həm rahat olacaq, həm də memarlıq nöqteyi nəzərdən çox gözəl olacaq. Və əlbəttə ki, bundan sonra Laçın rayonunda ətraf mühitin qorunması birinci vəzifə olmalıdır. Biz keçmiş köçkünləri qaytaracağıq, infrastruktur yaradacağıq,
ve orada iş yerleri yaratılacak, çok güzel imkanlar yaratılacak. Ancak her bir kaydacak keçmiş məcburi köşkün özü de bilmelidir. Siz de benim nümayəndəm kimi etraf mühiti biz korumalıyız. Çünkü bazı yerlerde ülkemizin bazı yerlerinde etraf mühite büyük ziyan vurulur. Qanunsuz işler görülür. Torpaqlar zəbt edilir. Ağaclar kəsilir, yerində evlər tikilir. Kənd təsərrüfatı təyinatlı torpaqlarda aidiyyəti olmayan deməli obyektlər inşa edilir. Yəni burada siz mənim nümayəndəm kimi və bütün vətəndaşlar bilməlidirlər ki, qayda qanun var. Öz başına heç kim heç bir iş görə bilməz. Qaydalar nədir, qanunlar nədir, hər kəs ona əməl etməlidir. Torpaqların zəbt edilməsi, meşə fondunun məhv edilməsi və digər xoşa gəlməz hallar olmamalıdır. Yəni bu hallara dözümlülük sıfır dərəcəsində olmalıdır. Və əminəm ki, öz dədə-baba torpaqlarına qayıdacaq bütün keçmiş köçkünlər, bax bu amalla yaşayacaqlar və dövlət orqanları onlara kömək etməlidir və nəzarət etməlidir ki, hər şey qayda, qanunla həll edilsin, tənzimlənsin. Biz Laçın və Kəlbəcər rayonlarının su ehtiyatlarından istifadə edərək böyük bir enerji mənbəyi yaradacağıq. Laçın, Kəlbəcər, Zəngilan və bir neçə digər rayonlarda su elektrik stansiyalarının tikintisi indi sürətlə gedir. 50 megavattdan çox enerji biz alırıq. Birinci inşa edilən stansiya Güləbird kəndində olmuşdu. Bunlar həyata keçirilmişdi. Pütövlükdə isə bu ilin sonuna qədər məqsəd qoyulub ki, 200 megavat gücündə azad edilmiş ərazilərdə su elektrik stansiyalarının gücü olsun. 200. Pütövlükdə isə gələcəkdə hidroenergetika azad edilmiş torpaqlarda 500 megavata çatmalıdır və Laçın və Kəlbəcər rayonlarında böyük külək enerji potensialı var. Yəni bütün bu işlər yoluna qoyulacaq. Yenə də deyirəm, dövlət öz üzərinə düşən vəzifəni icra edir. Mənim demək olar ki, indi bu təyinatdan sonra əksər azad edilmiş rayonlarda xüsusi nümayəndələrim artıq fəaliyyətə başlayacaqdır. Tək elə Kəlbəcər rayonunda təyin edilməyib, bu da olacaq və bu ərazilərdə eyni zamanda yeni idarə etmə üsulu da tətbiq edilməlidir və edilir. Və gələcəkdə bu yeni idarə etmə modeli kimi bütün ölkəmizin digər hissələrində də tətbiq edilməlidir. Yəni bu həm böyük quruculuq işləridir, həm yeni idarə etmə üsuludur və əminəm ki, bu təkcə azad edilmiş ərazilər üçün yox, bütövlükdə ölkəmizin hər tərəfli inkişafına böyük töhfə verəcəkdir. Bax, mənim tapşırıqlarım bundan ibarətdir. Siz mənim etimadımı doğrultmalısınız.